Gürcüstan 2008-ci ildə Rusiya aviasiyası tərəfindən dağıdılmış Marneuli hərbi aerodromunun modernləşdirilməsinə başlayır. Təmir üçün Türkiyə vəsait ayırıb. Qalan News bu barədə Türkiyənin TRT telekanalına istinadən xəbər verir. Məlumata görə 2020-ci ilin oktyabrında Türkiyə Gürcüstana 100 milyon Türk lirəsi, təxminən 14 milyon dollar məbləğində vəsait ayırıb. Bu qrant çərçivəsində Gürcüstan Türkiyə istehsalı olan avadanlıqları da alacaq. Qeyd edildiyi kimi Türkiyə ilk dəfə 1999-cu ildə Marneuli-də hərbi aerodromun modernləşdirilməsi və bərpası üçün ilk dəfə vəsait ayırıb. Türkiyə Gürcüstan ordusunun modernləşdirilməsi və quruculuq işlərinin görülməsi üçün 2,1 milyon dollar vəsait ayırıb. 2004-cü ildə Ankara bu aerodromda işlərin aparılması və onun NATO standartlarına çatdırılması üçün növbəti dəfə məbləğ ayırıb. Aparılan işlər nəticəsində aerodrom döyüş aviasiyası uçuşlarına gündüz və gecə vaxtı, o cümlədən mürəkkəb meteoroloji şəraitdə xidmət göstərəcək vəziyyətə gətirilib. Lakin 2008-ci ildə silahlı münaqişə zamanı Rusiyanın döyüş aviasiyası aerodroma zərbə endirmiş, avadanlıqları zədələmiş və orada olan Gürcüstan hərbi hava qüvvələrinin 3 döyüş təyyarəsini məhv etmişdi. İndi Türkiyə Marneuli-də aerodromunun modernləşdirilməsi üçün 3-cü dəfə vəsait ayırıb. Hərbi ekspertlər Ankaranın bu aerodromu Türkiyənin Qafqazda varlığını gücləndirmək üçün ehtiyat aerodrom kimi istifadə etməyə hazırlaşdığını istisna etmirlər.